Investors investisiya şirkəti sizi salamlar. Dünya maliyyə bazarlarında avronun dollara nisbətən məzənnəsi gözlənildiyi kimi 0,7% ucuzlaşır və bu gün 1 dolar 17 sent 60 punkta ticarət edilir. Məzənnə 1 dolar 18 sentin altına qaldıqca 1 dolar 15 sent 60 punkta kimi də ucuzlaşa biləcəyi proqnozları aktuallığını qorumaqdadır. Əlvan metallar bazarlarında da qızılın 1 unsu üzrə qiyməti gözləndiyi kimi 1281 dollara kimi ucuzlaşır və cari həftə minimum səviyyəsi altına qalarsa əlavə olunan 1273 dollara kimi də ucuzlaşa bilər. Enerji bazarlarında isə Avropanın Brent markalı neftinin 1 barel qiyməti 51 dolların üzərində ticarət edilməkdədir və yenidən 53 dollar kimi bahalaşarsa artım dalğasının 54 dollar, 55 dollar kimi də sürətlənə biləcəyi proqnozlaşdırılır. Eyni zamanda bugün investor olan diqqət mərkəzində olan önəmli fundamental məlumatlar açıqlanacaqdır. Belə ki, Bakı vaxtla saat 12:00 və 17:45-də müvafiq olaraq Avrozona və ABŞ-da biznes aktivliyi indeksləri, saat 18:00-da Amerikan yeni mənzil bazarlarında satış dövriyyəsi və 18:30-da Amerika neft ehtiyatları ilə bağlı önəmli fundamental məlumatlar açıqlanacaqdır. Bugün Bakı vaxtı ilə saat 11:00-da başlayacaq Avropa Mərkəzi Bankının sədri Mario Draghi'nin çıxışı da investorlar tərəfindən böyük maraqla gözlənilir. Əlavə məlumatlar üçün isə investors.az/analiz saytından istifadə edə bilərsiniz. Investors investisiya şirkəti sizə yatırmanıza uğurlar arzulayır.